Azərbaycan qoşulmama hərəkətinin tarixində müstəsna rol oynayan ölkədir. 120 dövləti birləşdirən bu təşkilat qlobal məsələləri müzakirə etsə də, heç vaxt hadisələrin gedişatına ciddi təsir imkanları olmayıb. Azərbaycanın 2019-cu ildə təşkilata Sədrliyinin başlaması ilə Qoşulmama hərəkətinin dünya hadisələrinə müdaxiləsinə start verildi. Dünya üçün ciddi sınaq dövrü. Qlobal pandemiyanın başlandığıcında sədrliyi qəbul edən Azərbaycan təşkilatın fəaliyyətində tarixi canlanma yaratdı. Azərbaycan dünya əhalisinin təxminən 55%-nin yaşadığı Qoşulmama hərəkatına üzv ölkələrin etimadını qısa müddətdə doğrubdu. Hərəkatı qlobal siyasətin ön cərgəsinə çıxardı, qlobal təşəbbüslərin müəllifinə çevirməyə nail oldu. Məs ölkəmizin sədrlik dövründə təşkilat beynəxalq münasibətlərdə mühüm aktorlardan birinə çevrildi. Hərəkatın COVID-19-a qarşı mübarizə üzrə təmas qrupunun Bakı zirvəsi ölkəmizin qlobal həmrəyliyə növbəti töhfəsidir dördüncül əvvəl qoşulmama hərəkətinə sədrliyi qəbul etdiyi bu zalda Azərbaycan 70-ə yaxın ölkənin dövlət və hökmət başçısı 5 ölkənin prezidentini qəbul edir. Prezident İlham Əliyevin təklifi ilə zirvə görüşü Türkiyə və Suriyada dağıdıcı zəlzələdə həlak olanların xatirəsini 1 dəqiqəlik skutla yad edilməklə başlayır. Allah rəhmet eləsin. Thank you. Qoşulmama hərəkatının sədri olaraq məqsədimiz ədaləti və beynaxaq hüququnu müdafiə etməkdir. Prezident İlham Əliyev qeyd edir ki, pandemiya başlayandan dərhal sonra COVID-19-a qarşı qlobal səyləri səfərbar etmək təşəbbüsü ilə çıxış edən məhz Qoşulmama hərəkatı oldu. Dövlət başçısı təşkilatın pandemiya ilə mübarizədə ciddi maneə olan peyvənd millətçiliyinə qarşı fəaliyyətinə diqqət çəkdi qoşulmama hərəkətinin təşəbbüsüylə bütün ölkələrin peyvəndlərdən ədalətli və vahid şəkildə istifadəsini təmin etmək üçün 2021-ci ildə BMT-nin İnsan Hüquqları Şurasında və BMT Baş Assambleyasında qəbul edilən iki qətnaməni xatırlatdı. Qeyd etdi ki, Azərbaycan əksəriyyəti hərəkət üzvü olan 80-dən çox ölkəyə koronavirusla bağlı ya ikitərəfli kanallar ya da Dünya Səhiyyə Təşkilatı vasitəsilə maliyyə və humanitar yardım göstərib. Azərbaycan hərəkətin institusional inkişafına da güclü dəstək verir. Biz qoşulmama hərəcatının parlament şəbəkəsinin yaradılması təşəbbüsü ilə çıxış etdik. Şəbəkənin ilk iclası 2022-ci ilin iyun ayında Bakıda keçirilib. Bundan başqa 2022-ci ilin iyulunda Şuşa razlaşması əsasında qoşulmama hərəcatının gənclər təşkilatı yaradılıb. Təşkilatın daimi katibliyi Bakıda yerləşəcək. Məqsədimiz institusional davamlıq yaratmaq və Azərbaycandan sonra sədrliyi təhvil alacaq üzvlərə uğurlu miras qoymaqdır. Prezident qeyd etdi ki, Bakı zirvəsi hərəkətin COVID-19-dan sonrakı dövrünə bağlı mövqeyini formalaşdırmaq məqsədi daşıyır. Bu tədbir yeni meydana çıxan qlobal əhəmiyyətli məsələləri müzakirə etmək imkanı yaradacaq. Son bir neçə onillikdə mövcud olan beynəlxalq təhlükəsizlik arxitekturası hazırda köklü dəyişikliklər üzləşir və multilateralizm təhlükə altındadır. Beynəlxalq hüququn norma və prinsiplərinin aşınması beynəlxalq düzəni daha da təhdid edir. Suverenliyin və ərazi bütövlüyünün pozulması, dövlətlərin daxili işlərinə müdaxilə halları daha çox müşahidə olunmaqdadır. Aparıcı beynəlxalq təşkilatların qərarları yayidır olunmur və ya selektiv yanaşma və içli standartlar tətbiq edilir. Yeni dünya düzəni yenidən formalaşmaqdadır. İndi dünya soyuq müharibənin sona çatmasından bəri baş verən ən ciddi şərq-qərb qarışdırılmasından şahiddir ki, onun fəsaddları dünyanın qalan hissəsində də hiss olunur. Koşulmama hərəkatı BMT-dən sonra ikinci ən böyük beynəlxalq təşkilat kimi beynəlxalq arenada daha nəzərə çarpan və səmərəli rol oynamalı, yeni dünya düzəninin yenidən formalaşmasında fəal iştirak etməlidir. Dövlət başçısı hesab edir ki, tarixi müstəmləkəsizləşdirmə prosesi nəticəsində yaranmış koşulmama hərəkatı bəşəriyyətin bu rüsvayçı səhifəsinin tamamilə aradan qaldırılması istiqamətində səylərini birləşdirməlidir. Koşulmama hərəkatının təməl sənədlərində əks olunduğu kimi, biz Fransa hökumətini Yeni Kaledoniya xalqını da Fransanın dənizaşırı icma və ərazilərindəki digər xalqların hüquqlarına hörmət etməyə çağırırıq. Fransanın Avropadan kənarda idarə etdiyi ərazilər fransız müstəmləçə imperiyasının iyrənç qalıqlarıdır. Biz həmçinin Fransanı Afrika, Cənub-Şərqi Asiya və digər ərazilərdə qoşulmama hərəkətinin üzvü olan ölkələrə qarşı müstəmləköçəçmişinə, qanlı müstəmləçə cinayətlərinə, eləcə də soyqırım aktlarına görə üzr istəməyə və məsuliyyətini etiraf etməyə çağırırıq. Azərbaycan prezidenti dünyada uzun illərdir müzakirə olunan digər mühüm məsələ, BMT sistemində aparılan islahatlara diqqət çəkir. BMT Təhlükəsizlik Şurası keçmişi xatırladır və indiki reallığı əks etdirmir. Təhlükəsizlik Şurasının tərkibi genişləndirilməlidir ki, orada daha çox ölkə təmsil olunsun və coğrafi baxımdan daha ədalətli olsun. Bir daimi yer qoşulmama hərəkətinə verilməli və qoşulmama hərəkətinə sədrlik edən ölkə növbəli şəkildə bu yerə sahib olmalıdır. Mən qoşulmama hərəkətinə üzv ölkələri bu məsələ ilə bağlı məsləhətləşmələrə başlamağa və öz fikirlərini BMT-nin müvafiq komitəsina təqdim etməyə çağırıram. Biz təhlükəsizlik şurasında Afrikaya da daimi yerlərin verilməsi fikrini dəstəkləyirik. Dövlət başçısı BMT-nin COVID-19-dan sonra qlobal bərpa üzrə yüksək səviyyəli panelinin yaradılmasını təklif etdi. Qeyd etdi ki, pandemiya dövründə olduğu kimi Azərbaycan qoşulmama hərəkətinin ehtiyacı olan üzv ölkələrinə maliyyə və humanitar yardım göstərməyə davam edəcək. Mən burada iki qlobal çağırışı bəyan edirəm. Bunlar Afrikanın və inkişaf edən kiçik ada dövlətlərinin pandemiyadan sonrakı bərpasına dəstəkləməkdir. Məmnuniyyətlə elan edirəm ki, Azərbaycan ilk donor ölkə kimi hər iki qlobal çağırışa 1 milyon ABŞ dolları məbləğində vəsait ayırır. İnanıram ki, Qoşulma Məhərarəkatının üzvləri və Beynəlxalq İqtisadiyyatın digər üzvləri Azərbaycanın təşəbbüsünü dəstəkləyəcək və bizə qoşularaq postpandemiya bərpası dövründə ehtiyacı olan ölkələrə dəstək verəcəklər. Prezident BMT Təhlükəsiz Şurasının 4 qətnaməsinə 30 ilə yaxın bir müddətdə məhəl qoyulmamasına diqqət çəkdi qeyd etdi ki 2020-ci ildə Azərbaycan ərazi bütövlüyünü və tarixə ədaləti hərbi-siyasi yolla bərpa edərək bu qətnamələrin icrasını özü təmin etdi. Yəqin ki bu hadisə BMT-nin əsası qoyulandan bəri dünyada ilk dəfə idi baş verirdi. Azərbaycan işğaldan azad olunmuş ərazilərdə öz maliyyə resursları ilə geniş miqyaslı yenidənqurmuşlar aparır. 2021-22-ci illərdə Yenidənqurma işlərinə 4 milyard Amerika Birləşmiş Ştatları dollarına yaxın pul xərclənib. Bu il bu məqsəd üçün azı 1.1 tam 1.7 milyard dollar məbləğində vəsait ayrılması planlaşdırılır. Ermənistan işğalına görə Azərbaycan dünyada MİNA ilə ən çox çirkləndirilmiş ölkələr arasındadır. İkinci Qarabağ müharibəsindən sonra, yəni 2020-ci ilin noyabr ayından bəri 300 Azərbaycanlı minləpartlayış nəticəsində həlak olmuş və ya yaralanıb. Ölkə üçün humanitar mina təmizləmənin böyük əhəmiyyətini nəzərə alaraq, Azərbaycan hazırda xüsusi milli dayanıqlı inkişaf məqsədini müəyyən edilməsini nəzərdən keçirir. Azərbaycan dayanıqlı inkişaf məqsədləri və mina təmizləmə fəaliyyəti arasında birbaşa əlaqə görülür. Çünki minalar yenidən qurma prosesini və keçmiş məcburi köçkünlərin geri dönməsinin ləncidir. Azərbaycan mina təmizləmənin 18-ci dayanıqlı inkişaf məqsədi olması təşəbbüsünü fəal şəkildə təşviq edir. Biz qoşulmama hərəkatına üzv olan ölkələri bu təşəbbüsü dəstəkləməyə dəvət edirik. Qoçulmama hərəkətinin üzv ölkələrin bir çoxunun mina və partlamamış hərbi sursatlarla ən çox çirklənmiş ölkələr sırasında olduğunu nəzərə alaraq, Azərbaycan prezidenti minaların təsirinə məruz qalmış ölkələrin həm fikirlər qrupunun yaradılmasını təklif etdi. Dövlət başçısı bildirdi ki, Azərbaycan Qoçulmama hərəkətinin sədri kimi üzv dövlətlərin leqitim maraqlarının müdafiəsi və hərəkətin beynəlxalq arenada mövqeyinin gücləndirilməsi üzrə səylərini əsirgəməyəcək. Bəleliklə Azərbaycan Qoşulmama hərəkatına 4 illik sədrliyi dövründə daha bir uğurlu sammitə ev sahibliyi edir. Bu dördüllük fəaliyyətlə Azərbaycan həm də bütün dünyaya göstərdi ki, qlobal mexanizmlərin səmərəli fəaliyyəti onu idarə edən dövlətlərin siyasi iradəsindən də asılıdır. Günayel Marqızı Mirəsul Cəfərov, A TV Xəbər.